Təhsil Nazirliyindən məktəblərdə dərsdən qalan şagirdlərdən sağlamlıq kağızının tələb edilməsinə münasibət bildirilib. Oxu azın məlumatına görə qurumun ictimaiyyətlə əlaqələr sektorunun müdürü Cəsarət Valehov jurnalistlərə açıqlamasında bildirib ki, belə bir qərar verilməyib. Koronavirusa görə məktəblərdə şagirdlərdən sağlamlıqla bağlı arayış tələb olunması ilə əlaqədar hər hansı qərar qəbul edilməyib. Uşaqlardan da belə bir sənəd tələb olunmayıb. Qeyd edək ki, sosial şəbəkələrdə, məktəblərdə dərsdən qalan şagirdlərdən sağlamlıq kağızının tələb edilməsi ilə bağlı məlumat yayılıb.